Azərbaycanda məktəblər karantin rejimi itdikdən sonra açılacaq. Big Azın verdiyi xəbərə görə bunu qaynar infoya təhsil eksperti Camran Əsədov deyib. Onun sözlərinə görə dərslər aprel ayının 30-una çəkiləcək. Ona qədər təhsildə bütün proses dayanır. Yəni 1-ci sinifə Şagird ali təhsil müəssəələrinə qəbul üçün elektron ərizə qəbulu bütün növ imtahanlar təxirə salınıb. Nəzərə alsaq ki, həm karantin rejimidir, həm də ki, dövlət orqanları 29 martdan 29 aprelə qədər məzuniyyətdədir. Deməli, ən təzi tədris prosesi və təhsil ilə bağlı sənədləşmə 30 apreldə başlaya bilər.